Deməli, Almaniyada belə bir imkan da var. Əgər siz akademik bir işlə bağlı, yəni təhsillə bağlı Almaniyadasınızsa, təhsil alırsınızsa, yaxud da müəllim kimi Almaniyaya gəlmisinizsə, Azərbaycanda olan daşınar əmlakınızı gətirmək haqqınız var. Və mən də o haqqdan istifadə edib Azərbaycanda sürdüyüm maşını da bura gətirdim. Elə həmin nömrəsi də Azərbaycan nömrəsindən sürürəm hal-hazırda. Gördüyünüz kimi, bu da bir orijinallıqdır. Dostlara zarafatla deyirdim ki, gəlin gətirin filan olanda mənə xəbər eləyin, pulla gedib gətirərəm. Amma başqa bir neqativ tərəfini deyim, maşını çıxartmaq üçün 2 illik icazəm var idi Azərbaycandan və o 2 ilin bitməsinə az qalmış qardaşım həbs olundu. Başımız çox qarışdı, o icazəni uzada bilmədim, maşını Azərbaycana qaytara bilmədim. Sonra indi tələbəlik müddətim bitəndə qaytarmaqla bağlı hüquq proseduru araşdıranda məlum oldu ki, maşının deməli 40%-dən 60%-ına qədər Azərbaycan dövlətinə cərimə ödəməliyəm. Yəni, bu maşını təkrar indi mən bir çıxılmaz vəziyyətdə qalmışam, ya Almaniyada qeydiyyata salmalıyam, yaxud Azərbaycana göndərsəm, Azərbaycan dövləti mənim aldığım maşının bu qiymətinin 40%-dən 60%-ına qədərini məndən cərimə olaraq almalıdır. Hökumətimiz bax belə bir qayda ilə də vətəndaşların cibinə girməyi özünə rəva bilir. Əslində, Azərbaycanda mən təhsilimə uyğun olaraq jurnalist işinlə məşğul olmuşam. Azərbaycanda 2008-ci ildə ilk dəfə hələ Azərbaycanda internet əhalinin, deyək ki, 10, bəlkə 15, bəlkə 20%-ni əhatə etdiyi bir dövrlərdə ilk internet televiziyanı yaratmışıq. Mən, qardaşım Əziz Orucov birlikdə, hansı ki, bugün Azərbaycanda populyar internet televiziyalardan biridir və bu mənada jurnalistika işində məşğul olmuşam. Eyni zamanda 2006-cı ildə sonradan həm də bizə bəzi bir çox problemlərin, bunu biraz da sarkazmla deyirəm, bir çox problemlərin yaranmasına səbəb olmuş bir təşkilat qurmuşuq. Qafqaz Media Tədqiqatlar Mərkəzi İctimai Birliyi. 2006-cı ildən də o İctimai Birliyin sədri olmuşdum Azərbaycanı tərk etdiyim tarixə qədər. Ümumiyyətlə, işim qeyri-hökumət təşkilatlarla bağlı fəaliyyət və əsasən də media işi olubdur. Kanal 13-dəki fəaliyyətim xüsusilə son 11 ilin fəaliyyəti. Ondan əvvəl də jurnalist işləmişəm, müxtəlif beynəlxalq təşkilatlarda çalışmışam, müxtəlif beynəlxalq təşkilatların Azərbaycan ofisindən menecer olmuşam. Belə bir fəaliyyət göstərmişdim Azərbaycanda. Deməli, 2014-cü ildə Azərbaycanda azad media və qeytələr üzərinə hökumətin başladığı, belə deyim, səlib yürüşündən sonra, amansız hücumdan sonra, hansı ki, çox həmkarlarımız o vaxt həbs olundu, bir çoxları susmağa məcbur oldu, bir çoxları ölkəni tərk eləməyə məcbur oldu və hələ bugün də ölkə xaricində yaşayanları həddindən çoxdur. O zaman bizə qarşı cinayət işi başladı Azərbaycan hökuməti və 2014-cü ilin avqustun əvvəlləri idi, yadıma gəlir. Və bəzi dostlarla qərara gəldik ki, bu proseslərin necə yekunlaşacağını izləyə bilmək üçün müəyyən bir müddət ölkədən kənara çıxaq. Əslində, o zaman bir həftəlik, iki həftəlik, bəlkə bir aylıq planlaşdırırdıq. Mən Gürcüstana getmişdim, Gürcüstandaydım. Amma proses elə oldu ki, baskılar azalmadı, daha da artmağa başladı. Beynəlxalq təşkilatların təpkilərini Azərbaycan hökuməti heç bir məhəl qoymadı. Çoxlu qeyri-hökumət təşkilatının nümayəndəsi həbs olundu. Beynəlxalq qeyri-hökumət təşkilatlarının Azərbaycandakı fəaliyyətlərinə qadağa qoyuldu və bir çox jurnalist də həmin dövrdə həbs olundu. Bundan sonraki mərhələdə mən Almaniyaya gəldim. Xoşbəxtlikdən vizam var idi və düşündüm ki, bu sürə boyunca Almaniyada ən azından bəlkə bir təhsil almaq imkanım oldu. Gələndən sonra vəziyyətin heç də dəyişməməsi və əslində pisləşməsi də müəyyən bir müddət Almaniyada daha uzun müddətli qalmağıma səbəb oldu, nəinki müəyyən bir müddət. Və burada da başladım Azərbaycandakı fəaliyyətimi davam etdirməyə, yəni jurnalist fəaliyyətlə məşğul olmağa başladım. Burada Kanal 13-ün fəaliyyətini davam elətdirdik. Ondan sonraki dövrdə, deməli, Qafqaz Media Tədqiqatlar Mərkəzi İctimai Birliyi ilə bağlı cinayət araşdırması olduğu üçün bu onun fəaliyyəti Azərbaycanda hal-hazırda da qadağandı, fəaliyyət göstərə bilmir. Və bir də Almaniyada bura gələn son illərdə gələn azərbaycanlıların sayının çoxluğunu nəzərə alaraq qəzet dərc etmək qərarına gəldik. Hansı ki, bu qəzet həm azərbaycanlıların Alman cəmiyyətinə inteqrasiyasına yardım etməli, həm də burada olan azərbaycanlıların icmalaşmasına kömək etməli idi. Bir müddət bu qəzeti buraxdıq və çox təəssüf ki, sonralar intensivliyi davam etdirə bilmədik müəyyən maliyyə problemlərinə görə. Amma hələ də bu istək var ki, belə bir qəzeti burada davam elətdirək və azərbaycanlıların ortaq bir ocağına çevirə bilək bunu.
Ümumi baxışda yenə də media məsələlərlə məşğulam Almaniyada. Azərbaycanda mən iki təhsil almışam. Bakalavr təhsilim Bakı Dövlət Universitetində jurnalistika fakültəsi olubdu. Ondan sonra Qafqaz Universitetində kamu yönətimi fakültəsini, magistr təhsilini almışam. Və Almaniya gələndən sonra, belə deyim də, burada bir müddətdə boş vaxtımız yarandı. Həm də istəyimizdən dolayı mən qərara gəldim ki, Almaniyada da bir təhsil alım. Hal-hazırda da Almaniyada Bonn şəhərindəki universitetdə, Bonn Tətbiqi Elmlər Universiteti universitetində menecment təhsil alıram. İngilis dilində, alman dilində də bu təhsil, əsasən dərslər ingilis dilində keçirilir. Təhsil alıram və bu da ikinci magistr təhsilimdir mənim. Əslində qalanda sualın ikinci hissəsi ki, var, hansı ki, Azərbaycanda təhsilin fərqi və Almaniyadakı təhsilin fərqi çox kiçik bir oxşarlıq var deyə bilərəm. Ondan ibarətdir ki, həm Azərbaycanda, həm Almaniyada təhsildə bir bürokratiya var. Məsələn, Alman bürokratiyası nədən ibarətdir? Siz tutaq ki, Azərbaycanda Xarici Dillər Universitetində oxumusunuzsa, bakalavr, magistr olaraq sizin burada təkrar təhsil almağınız başqa bir ixtisas üzrə xeyli çətindir. Çünki, məsələn, universitetlər baxırlar, siz bizim keçdiyimiz dərslərə görə nə qədər, hansı istiqamət üzrə dərslər keçmişik, ümumiyyətlə, keçdiyimiz dərslər üzrə bizim imkanımız olacaqmı, tutaq ki, insan haqları üzrə magistr təhsil alaq, yaxud da idarəçilik üzrə magistr təhsil alaq, belə bir problem var. Başqa bir fərqli ixtisas üzrə bakalavr bitirdikdə, Almaniyada başqa bir ixtisas üzrə onu təhsili magistr davam elətdirmək imkanları məhduddur, təəssüf ki. Bir çox hallarda məhduddur, bunu deyim. Məsələn, bu məhdudiyyətlər Amerika Birləşmiş Ştatlarında və deyim ki, Böyük Britaniyada mövcud deyil. Amerika Birləşmiş Ştatlarında, Böyük Britaniyada istənilən bakalavr təhsil aldıqdan sonra, demək olar ki, istənilən təhsil aldıqdan sonra, istənilən magistr təhsilində almaq mümkündür. Və bu mənada Azərbaycanla bürokratiyanın olması baxımından müəyyən mən oxşarlıqlar görürəm ki, Azərbaycan bürokratik bir ölkədir bilirik və bu baxımdan həm bürokratik, həm korrupsiyanın tüqün etdiyi bir ölkə olaraq düzdür, Almaniyada korrupsiya ilə bağlı heç nə demək mümkündür. Çünki Almaniya bu sahədə dünyanın ən şəffaf ölkələrindən biridir. Çox şəffafdır idarəçilik burada. Amma belə problemlər var. O ki, qaldı sualın Azərbaycanla Almaniyada təhsilin fərqi məsələsindən. Mən burada bu barədə çox danışmaq olar. Azərbaycanda mənə dərsdir, yəni xüsusilə Bakı Dövlət Universitetində mənə dərs demiş çox müəllimlərim, çox professorlarım mənim üçün çox əziz insanlardılar. Mənim yetişməyimdə, ərsiyə gəlməyimdə, ümumiyyətlə cəmiyyət üçün bəlkə də fayda verən bir insan, nə qədər fayda verirəm onu deyə bilmərəm, amma fayda verən bir insanamsa, bunun səbəbkarı mənim müəllimlərimdir, professorlarımdır. Heç birinin adını çəkmək istəmirəm ki, birinin adını çəkərəm, digəri adını çəkmərəm. Çox böyük insanlardılar. Bununla belə, mən hesab edirəm ki, Almaniyada aldığımız təhsil tamamilə fərqlidir. Özəlliklə bunu demək istəyirəm ki, Almaniyada bizə təhsili verən insanlar, professorlar, hansısa sahələr üzrə o sahənin lideri olmuş insanlardırlar. İki nümunə vermək istəyirəm sizə bununla bağlı. Məsələn, bizə, mənə universitetdə menecmentdən dərs deyən şəxs, həm də mənim diplom rəhbərimdir bu, professor Edward Meyer. Deməli, bu professor BMW şirkətinin idarə heyətinin üzvlərindən biri olub çox uzun illər və çox böyük Lüksemburqda yerləşən çox böyük banklardan birinin idarə heyətinin sədri olubdur. Bu adamın menecment təcrübəsi həddən artıq böyükdür və bu insanla biz hər həftə görüşüb praktik olaraq 8 saata qədər bir yerdə dərs keçib, dərslər səhərdən axşama qədər davam eləyirdi. Menecment dərslərimiz, əsas istiqamətimiz menecment olduğu üçün, idarəçilik olduğu üçün bu insandan biz praktiki bilgilər almaq imkanı qazanmışdıq. Eyni zamanda ikinci bir professorun adını çəkmək istəyirəm. Professor Uwe Holz bizə siyasətdən dərs deyən, International Politics adlanırdı dərs, yəni beynəlxalq siyasət fənnindən dərs deyən professorumuz. Bu da çox maraqlı bir insandır. Bu adam 22 il Alman parlamentinin üzvü olub, 20 il komissiya sədri olub Alman parlamentində və Almaniyanın birləşməsi zamanı çox müstəsna rol oynamış Almaniyanın federal kansleri, o zamanki kansleri Helmut Kohl'un şəxsi köməkçisi işləyibdir. Bu insanın verə biləcəyi o qədər çox məlumatlar var idi ki, mən bəzən fikirləşirdim ki, belə insanların dərsində bir gün oturmaq Azərbaycanda bəlkə də bir universitet bitirmək qədər çox informasiya verir, o qədər önəmlidir.
Və bir qısa bir məlumat vermək istəyirəm. Məsələn, biz qrupda beynəlxalq deməli dünyanın hər yerindən gəlmiş tələbələri var idi, beynəlxalq qrupu idi. Və maraqlı buydu ki, məsələn, soruşurdu ki, hardan gəlmisən, sən hardan gəlmisən? Məsələn, mən deyirəm Azərbaycandan gəlmişəm. Biri Afrikanın başqa bir ölkəsindən gəlmişdi, biri Latin Amerikasından gəlib tələbə yoldaşlarımızın. Azərbaycandan gəldiyim deyən dedi ki, Haydar Aliyev, I know him. Yəni Azərbaycanın o zamanki dövlət rəhbəri, Sovetlər İttifaqının rəhbər olmuş şəxslərdən birini çox gözəl tanıyır. Və hətta mənə də onunla görüşdüyünün tarixçəsində dedi ki, biz onunla hansısa bir beynəlxalq konfransda da görüşmüşük. O baxımdan insanların verə biləcəkləri, bu professorların verə biləcəkləri o qədər çox praktiki bilgi var ki, mən onların dərslərində doğrudan iştirak eləmək xüsusi bir zövq hesab bilirəm. Təkcə öyrənmirsən orada, həm də həddindən artıq çox zənginləşirsən onların dərslərində. Bu baxımdan Azərbaycan təhsil sistemi ilə Alman təhsil sistemi arasında bu köklü fərq mövcuddur ki, burada praktiki insanlar hər zaman öz biliklərini çatdırırlar, öz biliklərini paylaşırlar tələbələri ilə. Hansı ki, mən bilmirəm, Azərbaycanda doğrudan da yüksək rütbəli bir dövlət məmurunun, hansısa bankin idarə heyətinin sədrinin universitetdə gedib dərs vermək təcrübəsi mövcuddurmu? Əslində, sualın özünün qoyuluşu çox maraqlıdır. Kanal 13-ün timsalında. Əgər Kanal 13-ün bugünkü durumunu göz önünə gətirsək, nə baş veribdir? Kanal 13-ün təsisçisi və rəhbərlərindən biri olaraq mən ölkəni tərk etmək məcburiyyətində qalmışam, haqqımda cinayət işi var. Kanal 13-ün hal-hazırda Bakı ofisinə rəhbərliyi eləyən Əziz Orucov hal-hazırda həbs altındadır, yəni şərti azadlıqdadır və 6 il həbs verilmişdi, 11 ay məhbəs həyatı yatmağa məcbur olubdur. Kanal 13-ün 2 dəfə avadanlıqları müsadirə olunub da aparılıbdır. Həm 2014-cü ildə, həm 2017-ci ildə Əziz Orucov həbs olunanda. Yəni, hər cür baskıdan keçmişik. Və bu mənada mən düşünürəm ki, Azərbaycan mediasının durumu elə Kanal 13 bunu göz önündə canlandırmaq üçün kifayət eləyər. Çox pisdir. Əlbəttə, deyə bilərəm ki, xoşbəxtlikdən Şimali Koreyada deyilik biz. Xoşbəxtlikdən Orta Asiyanın bəzi ölkələri də deyilik biz. Azərbaycanda azad olmağa çalışan mətbuat var. Tam azad mətbuat var ifadəsinin özü də yerinə düşmür, amma azad olmağa çalışan mətbuat var və bu da Azərbaycanın fədakar jurnalistlərinin məncə sayəsində bugün ayaqda qalan Azərbaycan jurnalistikasıdır. Çünki o fədakar insanlar həbsə baxmayaraq, sürgünlərə baxmayaraq, təqiblərə baxmayaraq, döyülməyə, təzyiqlərə baxmayaraq öz fəaliyyətlərini davam elətdirirlər və bu da Azərbaycan azad mətbuatının bugün azad olmağa çalışan mətbuatın varlığını şərtləndirən bir elementdir. O baxımdan bəziləri sustu, bəziləri hökumət tərəfə keçdi, bəziləri satın almağa məcbur oldular, bəziləri daha korrekt davranmağa məcbur oldular, bəziləri daxili senzura tətbiq etməyə məcbur oldular. Yəni, hərə bir təzyiqlə üzləşdi. Bəzilərimiz həbsə getdik, bəzilərimiz ölkədən mühacirət etmək məcburiyyətində qaldıq. Demək olmaz ki, Azərbaycan hökumətinin Azərbaycan mətbuatına qarşı atdığı addımlar kimsədənsə yan keçdi demək olmaz və Azərbaycan mətbuatının bugünkü durumuna göz gəzdirəndə mən belə deyərdim, azad olmağa çalışan və xoşbəxtlikdən çox populyar olan media qurumları mövcuddur və istənilən şansı, istənilən bir yaranmış hansısa epizodik vəziyyəti istifadə edərək Azərbaycanda azad media üçün fədakarlıq göstərən jurnalistlər var. Bu bizim ən böyük uğurumuzdur. Bilirsiniz, əslində Azərbaycanda yaşayanda bəlkə biz azadlığın nə demək olduğunu o qədər də dərindən anlamırıq. Amma Alman cəmiyyətində müəyyən bir zaman yaşadıqdan sonra və burada azadlıqlara alışdıqdan sonra Azərbaycana baxanda çox səmimi deyirəm, insan ürəyi paramparça olur. Yəni, bizim ölkədə status yazdığına görə sosial şəbəkədə insanlar həbs olunur. Bizim ölkədə hansısa bankın adını çəkdiyinə görə hansısa reper həbs olunursa, bu Azərbaycan üçün yəni o azadlıqların o qədər məhdudluğu görünür ki, inanırsınız, bəzi hallarda insan, belə deyim də, hətta çox vicdan əzabı çəkirsən ki, mənim ölkəmdə durum nə vəziyyətdədir və mən bunu dəyişə bilmirəm. O baxımdan Azərbaycan, Almaniyadan baxanda mən deyərdim ki, biabırçı görünür.
Çox ağır sualdır. Azərbaycanda xəbərçilik döyülən, təqiblərə məruz qalan, həbs olunan, ölkədən çıxmağa məcbur olan, amma jurnalist məsuliyyətini və jurnalist vicdanını özündə hiss edən insanların boynundadır, bir mənalı şəkildə. Desə, hökumətin boynundadır. Hökumət Azərbaycanda hansı sosial öhdəliyi yerinə yetiribdir ki, hansı sosial məsuliyyətini yerinə yetiribdir ki, bunlar da yerinə yetmiş olsun. Azad seçkilər mi Azərbaycanda təmin olunur? Azərbaycanda sərbəst toplaşma azadlığı mı normal təmin olunur? Azərbaycanda media azadlığı mı təmin olunur? Azərbaycanda ifadə azadlığı ilə bağlı şəffaf bir mühit mi var? Ona görə hökumət bu sahədə olan öhdəliklərini çox pis yerinə yetirmək. Və bu mənim sözüm deyil, bunu bütün beynəlxalq təşkilatların, hətta Azərbaycanın üzv olduğu beynəlxalq təşkilatların, ATƏT-in, Avropa Şurasının hesabatlarında görmək mümkündür. Bizim boynumuzdadır. Hökumətin boynunda deyil, qeyri-hökumət təşkilatlarının əksər hissəsi, müstəqil qeyri-hökumət təşkilatları, alternativ fikir yaradan qeyri-hökumət təşkilatları, alternativ işlər görən qeyri-hökumət təşkilatları, hamısı, demək olar ki, hamısı sıradan çıxarılmış durumdadır. Hamısı, deməsən də, bəlkə çox böyük əksəriyyəti sıradan çıxarılmış durumdadır və bəziləri də öz fəaliyyətlərini korrekt etmək məcburiyyətində qalıblar. Amma sosial məsuliyyət necə qorunur xəbərçilikdə? Mən deyərdim, çox pis qorunur. Çünki bizim sosial məsuliyyətimiz həm də indi bir sıra amillərin bura təsiri var. Sosial medianın son zamanlar çox inkişaf eləməsi, insanların, jurnalistlərin sərbəst informasiya vermək mühitindəki, vermək mühitində olan problemləri ilə o informasiyanı dəqiqləşdirib vermək öhdəlikləri arasında qalması, hökumətin çox sayda hökumətin hökumət yönlü belə deyək troll şəbəkəsinin sosial mediada mövcud olması, gerçək problemləri də bəzən onların üstünə düşülməsi ki, bir Azərbaycanda belə problemlər yoxdur. Hətta problemli mövzuların belə hamısının bəyaz və şəffaf göstərilməyə çalışması bu mənzərəni yaradır ki, Azərbaycanda sosial məsuliyyəti dərk edən aktiv bir jurnalist kəsimi var. Geniş olmasa da aktiv bir jurnalist kəsimi var. Amma onu yerinə yetirməkdə çox da zorlanır eyni zamanda o jurnalist kəsimi. Halbuki mən hesab edirəm ki, o bizim boynumuzdadır. Əgər cəmiyyətimizin sağalmasını və sağlamlaşmasını, cəmiyyətimizin xəbərlə təminatını biz görmək istəyiriksə, əlbəttə ki, cəmiyyətdə sosial məsuliyyəti dərk edən də elə kəsim həmin o vəzifəni öz üzərində hiss edən kəsimdir. Əslində, sosial şəbəkələr sosial şəbəkəni mən bir dənizə bənzədərdim. Sosial şəbəkələr bir dənizdirlər ki, orada peşəkar, deyək ki, kapitanların idarə etdiyi gəmilər də var. Çox qeyri-peşəkar, həvəskar açılıb dənizdə üzdükcə üzə bilən gəmilər də var. O baxımdan bəzi hallarda baxırıq ki, məsəl üçün biz fake xəbər deyirik, yəni yanlış xəbərlər, yoxlanmamış xəbərlər çox böyük populyarlıq qazanıb tirajlana bilir sosial şəbəkə üzərindən, minlərə, 10 minlərə, 100 minlərə çata bilir. O baxımdan media, gerçək medianın, peşəkar medianın degradasiya olmasına deməzdim, amma gerçək medianın təsir effektinin azalmasına səbəb ola bilir. Bu gerçəkdir. Eyni zamanda sosial medianın mövcud olması Azərbaycan kimi ölkələrdə hansı ki, ənənəvi medianın, məsəl üçün qəzet satışının həyata keçirilməsinə fiziki olaraq imkanların verilmədiyi bir ölkədə informasiya yaymağın tək üsulu olaraq da medianın həm də inkişafını şərtləndirir. O baxımdan sosial medianın həm mənfi xüsusiyyətləri var, hər kəs özünə bir gəmi alıb, çıxıb o dənizə, həm də müsbət xüsusiyyətləri var. Ora geniş bir dənizdir. Milyonlarla istifadəçisi var o sosial medianın və peşəkar kapitanların idarə etdikləri media qurumları orada uğur qazana bilirlər. Bu nə keçdiyimizə görə YouTube bunu bizə göndərdi. Burada yazılıb kanalımızda President of Passing 100,000 subscribers. 100 min abunə keçdiyinə görə. Əslində kanal olmuş, hal-hazırda biz bunu biraz fərqli eləmişik. Kanal olmuşun bir çox, deməli, kanal olmuşa bağlı kanallar da var. Təxminən 7 kanalımız var ki, 100 min abunədən yuxarıdır. Mən indi onları qoymamışam, bura gətirməmişəm, amma onları da burada gətirib qoyacam ki, yəni təqdim edək ki, Azərbaycan YouTube-unda kanal olmuş və onun ətrafında yaranmış bir belə kanallar qrupu var. Və artıq müəyyən sahədə və biz YouTube-la müsahədə əməkdaşlıq edirik və inşallah 1 milyona çatanda kanal olmuş, biz bunun daha böyüyünü alacaq. Bronz, deməli, play button alacaq. O baxımdan bu mənim üçün önəmlidir, həm də biraz da ruh verir, inspiration verir, ingilislər demiş, ruh vericidir, biraz ki, inspire edir ki, bunu YouTube veribdir bizə, biz 100 mini keçmişik filan.
tərəqqiyə yönəlik islahat. Azərbaycan hökuməti bu yaxınlarda kiçik bir addım atdı. Əli Həsənov adlı. Mən Əli Həsənovu həmişə Alman faşist hökumətinin göbbəsinə bənzədirdim. Çünki bir mənalı şəkildə televiziyalar, radiolar, qəzetlər, ona bağlı yüzlərlə sayt hamısı Azərbaycanda fake news yaymaqla məşğul idilər. Yalan xəbər yaymaqla məşğul idilər. Azərbaycanın rəngini olmayan rəngi dəyişdirməklə məşğul idilər. Əli Həsənov getdi. Ən böyük dəyişiklik onda olardı ki, Əli Həsənovla birlikdə onun ideyaları da çəkilib getsin. Bu, Azərbaycan hökumətinin atacağı addım olardı. Amma media azadlığının fəlsəfəsinə gəlsək, hökumət qətiyyən media qarışmalı deyil. Media müstəqil olmalıdır. Çünki biz medianın əslində bu şablonlaşmış ifadədir, amma dördüncü hakimiyyət deyirik. Yəni, hökumətin üç hakimiyyət qolu var və bu üç hakimiyyət qolundan sonra gələn növbəti bir güc mediadır. O medianın işinə hər hansı müdaxilə, o azad bazarın işinə bir müdaxilə kimi bir şeydir. Yəni, orada nəticə almaq çox çətindir. Ona görə hökumətin atacağı ən böyük addım mediaya azadlıq verməlidir. Azad media o hökumətin düşməni deyil. O hökuməti daha da saflaşdıran, o hökumətə problemləri göstərən bir, belə deyək də, böyük bir gücdür. Azad media var. Mənə bəzən çıxır hansısa bir, belə deyim, tanışlarım, iqtidar yönlü olan tanışlarım ki, siz bu xəbəri niyə vermirsiniz? Deyirəm, baxın, biz o xəbəri verməyəcəyik. Başqalar da verməyəcək bir gün. Və bir gün siz baxacaqsınız ki, biz əslində Azərbaycan cəmiyyətinin barometriyik. Biz göstəririk ki, Azərbaycan cəmiyyətində hansı problemlər var. Ey, hökumət, ucarda insanlar ayağa qalxıb, həll elə bunu. Hökumət, xırdalandı insanlar bu problem var, həll elə bunu. Azərbaycanda 2 dəfə, 3 dəfə bu yaxınlarda, keçən yəni 10 il ərzində rayonlarda, belə deyək də, yerli səviyyəli inqilablar olubdu. İsmailda olubdu, Qubada olubdu, Şəkidə olub, fərqli yer. Niyə olubdu bunlar? Çünki insanlar dinlənilməyib. Və bilirsiniz, növbəti inqilab harda olacaqdı, Bakıda. Onlar ayağa qalxacaqlar. Qarşılarına çıxan aqressiv kütlə, qarşılarına çıxan hər kəsi silib atacaqlar. Silindir kimi. Ona görə Kanal 13 və Kanal 13 kimi Azərbaycan cəmiyyətində problem var deyə sizi xəbərdar eləyən belə media qurumlarını sevmək lazımdır, qorumaq lazımdır. Sev, qorumaq ehtiyac yoxdur. Sadəcə demək lazımdır ki, dəyməyək, toxunmayaq. Problemləri göstərsin və o problemləri həll etmək lazımdır. Çünki biz güzgüyük. Mən özümdən demirəm Azərbaycanda problem var. Bizə gəlirlər, bizim WhatsApp nömrəmizə hər gün 120-150 mesaj gəlir. Yazırlar ki, qardaş, mən ölürəm, kömək elə mənə. Qardaş, mən ölürəm, mənə kömək elə deyən adam deyir, son ümidim sənsin. Nə deməkdir bu? Onun son ümidi qırılandan sonra itirməyə heç nəyə qalmayanda əlinə keçən hər şeylə gələcək və Qubanın icra hakim etdikləri kimi eləyəcəklər. Onun evindən bütün avadanlığını televizorundan tutmuş, soyuducusundan tutmuş aşağı atacaqlar və deyirlər, əl vurmayın, onlar yanmalıdırlar. Çünki murdardır, bura icra başçısının əli dəyibdir. İnsanları bu qədər qeyzləndirmək olmaz. İnsanların heysiyyatıyla bu qədər oynamaq olmaz. İnsanların probleminə bu qədər biganə qalmaq olmaz. İnsanı dinləmək lazımdır. Çünki xalq dünyada siyasi proseslərdə. Mən siyasət dərsi keçmişəm universitetdə 2 il Almaniyada. Azərbaycanı demirəm hələ. Bilirsiniz, mənim müəllimlərim nə deyirdilər? Siyasətdə bütün faktorlar hesablanır. Tək bir faktor hesablana bilmir. O da xalqın iradəsidir. Onun nə zaman necə olacağını heç kim hesablaya bilmir. Xalqın iradəsindən qorxmaq lazımdır. Bu günlərin baş əyən deyən ki, sağ olsun cənab prezidentimiz, sağ olsun bu hökumət deyən insanlar, sabahlarım onun ən qəddar düşməninə çevriləcəklər. Hökumət bunu nəzərə almalıdır. Biz bu hökumətə ən yaxşılığı eləyən, o Azərbaycan atalar sözü var, deyir səni güldürənə yox, ağılana dost denən. Çünki biz deyirik ki, bu problemlər sabah sənin başını çox ağrıdacaq hökumət. Sən bizi qovursan, Alar gedəcək, yerinə Əli gələcək, Əhməd gələcək, Vəli gələcək. O deyəcək o problem. Çünki Azərbaycan xalqı hətta Sovet dönəmində belə qul kölə olmayıbdır. Hətta Komünist Partiyasının tək partiyalı bir rejim qurduğu ölkədə alternativlərini yaratmışdı bu xalq. Bu xalq susmayacaq, bu xalq Koreya olmayacaqdı, bu xalq Türkmənistan olmayacaqdı. Və bu hökumət üçün unikal imkandır. Dəyiş, dəyiş. Azərbaycan insanını, mən deyirəm ki, Kanal 13 mübarizəsi nədən ibarətdir? Hakimiyyəti dəyişmək? Yox. Bir məmuru göndərib yerinə başqasını gətirmək qətiyyən bizim işimiz bu deyil. Mənim məqsədim və mənim rəhbərlik etdiyim kanalın məqsədi Azərbaycan insanının rifah halının yaxşılaşdırılmasıdır. Azərbaycanlı yaxşı yaşamalıdır. Yaxşı yaşayışsa dünyanın hər yerinə baxın. Dünyanın ən inkişaf etmiş ölkələri, ən yaxşı yaşayış olan ölkələri o ölkələrdirlər ki, orada demokratiya mövcuddur. Orada insan haqları tanınır. Orada insan etirazları qəbul olunur. O baxımdan mən deyirəm ki, biz hökumətə
uyarı veririk illərdir. Ayıl və belə etmə. O baxımdan mən hesab edirəm ki, azad medianın ən böyük rolu bundan ibarətdir ki, hökumət azad mediada gedən məmurlarla bağlı, məmurlar Azərbaycan xalqının 1%-dən az olan bir təbəqəsidirlər. Təsəvvür edin, 10 milyonluq xalqın 9 milyon 900 mini sizə qarşı olan bir təqdirdə nə edə bilərsiniz? O baxımdan mütləq Azərbaycan hakimiyyətində bunu düşünən, dünya görüşü açıq olan insanlar nəzərə almalıdırlar bunu ki, dəyişiklik mütləqdir. Və ya sosial şəbəkələrə bağlanmalıdır bu ölkədə, ya Azərbaycan insanları dəyişikliyi daha çox istəyəcəklər hər gün. O baxımdan bu nəzərə alınmalıdır. Məncə, müstəqil mətbuat cəmiyyətin hazır olub-olmamasından asılı deyil. Əslində, müstəqil mətbuat cəmiyyəti arxasınca aparan bir gücdür. O gücdür ki, məsələn, Azərbaycanda vaxt var idi, qəzetlərin qeydiyyata alınmasına icazə verilmirdi və hər kəs qəzet açmaq istəyirdi. Sonra bu çox sadələşdirildi Azərbaycanda. Gedirsən, Ədliyyə Nazirinə bir ərizə verirdin, bir həftədən sonra deyirdilər ki, bu adda qəzet yoxdursa, gəl qeydiyyat kağızını apar. Nə baş verdi? Hər kəs qəzet buraxdı. Mənim tanışlarımın az qala 50% qəzet buraxmağa başladı. Hər kəs də əlində olan 5 manatını, 10 manatını bu işə sərf elədi. Və nə baş verdi sonunda? Qəzetlər satılmadı, insanlar zərərə uğradı və dayandırdılar bu işi. Müstəqil mətbuat da belə bir şeydir. Hər kəs bir televiziya açmaq istəyəcəkdi. Hər kəs bir qəzet açmaq istəyəcəkdi. Hər kəs bir sayt yaratmaq istəyəcəkdi. Amma qazanmağa pulları olmadığı dönəmdə, yəni pul qazana bilmədikləri və ora pul xərclədikləri bir dönəmdə bunlar uğur qazana bilməyəcəklər. Xalq onlara baxmayacaq. Çünki xalq daha çox istəyir ki, onun özünü, yəni mətbuatın rolu güzgü olmaqdır. İnsanlar özünü görmək istəyir, öz problemini görmək istəyir orada. Sən insanların problemini göstərəcəksənsə, onların həllinə yardımcı olacaqsansa, bu müstəqil mətbuatın görəcəyi ən böyük addımdır. Yəni ölkənin problemlərindən yazmaq, problemlərindən bəhs eləmək və insanların həyat rifahının yaxşılaşdırılmasına xidmət eləmək. Mən gerçək professional mətbuatı deyirəm, sarı mətbuatdan danışmıram. Ki filan müğəndi bunu elədi, filan kəsin itinin adı budur, mövzularından danışmıram. Və bu mənada mən deyirəm ki, azadlıq verməkdən qorxmayın. Azadlıqlar ilk bir neçə ayda qorxulu ola bilər. Sonra azadlıqlar başqalarının azadlığına toxuşanda cəmiyyət özü-özünü tənzimləyəcəkdir. Necə ki, deyirəm, qəzet açılması nümunəsi. Hər kəs qəzet açdı, 99% uğur qazana bilmədi, bağlandı. Təkrar gelib başqa yerlər işləməyə başladılar. Azad mətbuatı biz azadlıq versək, azadlıq özü-özünü tənzimləyə bilir. Alman cəmiyyətində azaddılar. Başqa nümunə çəkim. Məsəl üçün, marihuananın istifadəsi Holland cəmiyyətində tam azaddır. Alırsan küçədə, marihuananı istifadə edirsən. Məhər Holland cəmiyyətində qadına sataşma, oğurluq, narkomaniya, küçədə bir-birini döyüb öldürmə baş alıb gedir. Yox, Holland cəmiyyəti əslində Avropanın ən sabit, dayanıqlı cəmiyyətlərindən və ən sakit yaşayan cəmiyyətlərindən biridir. Niyə? Çünki insanlar 3 ay, 5 ay hiss elədilər ki, bu marihuana nədir? Sonra başa düşdülər ki, kimsə istəyir çəkər, kimsə istəyir çəkməz. Mən marihuananın təbliğatını aparmıram. Mən nümunə olaraq deyirəm ki, azadlıqlar insanların özündə o daxili senzuran yaradır ki, mən bunu o tərəfə keçə bilmərəm. Və növbəti addım olaraq azadlıqlar buna gətirib çıxardır ki, başqalarının azadlığına mən girə bilmərəm. Və cəmiyyət özü-özünü tənzimləyir. Azadlığın fəlsəfəsi məncə elə bundadır. Kanal 13 yaradanda dostlarla birlikdə bir təhlil aparmışdıq. O zaman məni ruhlandıran bir yazı dərc olunmuşdu. Səhv etmirəmsə, New York Times qəzetində Amerikalı dostlarımdan biri atmışdı ki, bunu oxu. Çünki o zaman biz Azərbaycanda bir internet radioda açmışdıq və sonra böyük radioların, eləcə də Azadlıq Radiosunun tezliyinin ləğv olunması və onların internetdə fəaliyyət göstərməsi bizi o qədər kölgədə qoydu ki, biz internet televiziya açmaq qərarına gəldik. Mən də bunu Amerikalı dostlarımla müzakirə eləyirdim ki, bax, belə bir ideyamız var. İdeya çox yeni idi. O zaman New York Times yazmışdı ki, 2016-2017-ci illərdə internet üzərindən göndərilən bütün informasiyaların 90%-ə qədərinin video olacağı planlaşdırılır, gözlənilir. Belə bir proqnoz vermişdilər və bu proqnoz məni həm də çox ruhlandırmışdı ki, elə internet televiziya açaq onda bizdə. Və maraqlı statistika demək istəyirəm sizə bununla bağlı. Məsələn, biz Kanal 13-ü yaratmışdıq 2008-ci ilin oktyabr ayında. 2017-ci ilin may ayına qədər
bu dövr həm də iki cür əlamətdardır Kanal 13 üçün. Həm Kanal 13-də paralel şəkildə mənlə təsisçi olan qardaşım Əziz Orucov həbs olundu həmin tarixdə. Həm də həmin tarixdə biz 8 ildən sonra ilk dəfə 100 min abunəyə çatmışdıq. Təsəvvür edirsiniz, 100 min abunəyə çatdığımız o 8 ildən sonraki dönəm ərzində Əziz Orucov həbsə getdi qardaşım və onun həbsdə olduğu 11 ay ərzində biz daha 100 min abunə topladıq. 2017-ci ilin may ayından bu gün 2020-ci ilin indi yanvarına qədəm qoymuşuq. Keçən bu 2 il yarım təxminən 2 il yarımlıq müddət ərzində Kanal 13-ün abunə sayı 100 mindən 450 minə qədər artıbdı. Hal-hazırda Azərbaycan interneti, sosial şəbəkələri, eləcə də Azərbaycan YouTube-un Azərbaycan dilli platforması, mən deyərdim ki, intibah dövründə yaşayır. Çox sürətlə genişlənmə dövrünü yaşayır. Və bu baxımdan çox mən çox optimist yanaşıram. Azərbaycanda internet çox böyük uğur qazana biləcəkdir və aparıcı xəbər resursları əsasən internet üzərində mövcud olacaqdır. Bunun da özəlliklərindən biri dediyim kimi ənənəvi mətbuatın sıradan çıxmış olmasıdır. Almaniyada da olduqca populyardır internet media, amma Almaniyada həm də ənənəvi media populyardır. Məsələn, sizə bir deyim, Almaniyanın regionlarının birində, məsələn, bizim yaşadığımız Şimali Reyn əyalətində çıxan populyar qəzetlərdən birinin gündəlik tirajı təxminən 60 mindir. Gündəlik qəzet, həftənin 7 gün dərc olunur, 60 min tirajla yayımlanır. Və 60 min tirajla yayımlanan bir qəzetin təsəvvürün satış tirajı 60, 67 mindir daha dəqiq deyim. Bunu bir neçə gün əvvəl internetdə oxumuşam. Bu baxımdan Alman cəmiyyəti hər iki mənbədən informasiya ala bilər. Həm televiziyadan, həm radiodan, ənənəvi media olaraq, həm qəzetdən, həm də yeni mediadan. Azərbaycanda isə bu imkan xeyli məhduddur deyə insanlar daha çox internetə üz tuturlar və internet televiziyanın görsəl media olaraq, göstərən bir media qurumu olaraq, media növü olaraq mən gələcək uğurlarına inanıram. Şübhəsiz ki, amma bu çox uzun müddət davam etməyəcəkdir. Bəlkə 5 il davam eləyər, bundan sonra bəlkə 10 il davam eləyər ən yaxşı halda. Bu da növbəti bir media formasına transformasiya olunacaqdır. Mən buna əminəm, çünki sosial media inkişaf etdikcə, sosial media bağlı olan mediada öz inkişafını ona uyğun tənzimləməlidir ki, uğur qazansın. Məsəl üçün, internetdə web saytlar hal-hazırda sosial media platformaları ilə mübarizə apara bilmirlər. Deyək ki, ən çox baxılan saytın, atıram, bilmirəm bunu, təxminən deyim, Azərbaycanda gündə 30 min, deyək ki, 50 min baxışı var, deyək ki. Amma bizim kanalın, Kanal 13-ün dekabr ayında izlənmə sayı 12,8 milyon olubdur. Yəni, gündə 400 min və daha çox izlənməmiz olubdur. Bu baxımdan heç bir başqa bir müstəqil sayt bizdən rəqabət apara bilmir. Və bu 12,8 milyon, 13 milyona yaxın izlənmə 1,5 milyon orijinal IP-dən gəlib. Yəni, 1,5 milyon insan izləyibdir bizi ancaq 30 gün ərzində. O baxımdan hesab edirəm ki, internet media hələ Azərbaycanda genişlənmək üçün çox böyük resurs var. Azərbaycan əhalisinin sayı, əgər 10 milyona qədərdir və 8 milyonu, deyək ki, ortalama 8 milyon ölkədə yaşayırsa və onun təxminən 70-80%-in internet çıxışı varsa, əminəm ki də zəif də olsa var, deməli Azərbaycanda təxminən 6 milyona yaxın internet izləyicisi var və biz hələ onun heç 50%-ni əhatə edə bilmirik. Çox maraqlıdır və bu dəyişim artıq hiss olunur ki, Azərbaycanda dövlət televiziyaları, ictimai televiziya müəyyən dəyişikliklərə əl atmaq istəyir. Bunun nümunəsi kimi mənim özümün daima izlədiyim bu Dadaşov, Dadaş, Dadaşlinski, Dadaşov, Dadaş, Dadaşlinski verilişidir ki, onu izləyirəm, 3D verilişini izləyirəm. Maraqlı yanaşma qoyublar ortaya. O sualları ki, əslində əvvəllər internet televiziyalar verirdi və soruşurdu onları deməli, müsahiblərindən. İndi dövlətə bağlı və dövlətdən demək olar ki, tapşırıqları yerinə yetirən bir televiziya bunu edir. Çünki bilirik ki, ictimai televiziya Azərbaycanda o qədər ictimai deyil idi ki, hər kəs üçün açıq olsun. Əsasən dövlətin tapşırıqlarını yerinə yetirirdi və siyasi kurs bəlli idi, o kurs çərçivəsində fəaliyyət göstərirdi. İndi yeni bir model qoymağa çalışdılar ortaya. Eləcə də mən görürəm ki, bəzi siyasi diskussiya verilişləri açırlar ora müəyyən qədər, belə deyək, çox aktiv olmasa da müxalifət fikirli insanları cəlb etməklə ictimai diqqəti almağa çalışırlar və nə baş verir? Uğur qazanırlar.
Məsələn, Ayazım Təllibovu çağırmışdılar Space televiziyasında bir veriliş. Mən bunu görürəm ki, sosial mediada bu veriliş rəqabətə girə bilir. Başqa bir veriliş açıblar, tutaq ki, ictimai televiziyada müzakirələr aparırlar, ictimai müzakirələr aparırlar orada. Veriliş müəyyən qədər rəqabət mühitində özünü göstərə bilir. Şübhəsiz, mən bayaq da qeyd elədiyim kimi, əgər daha çox davamlı olmaq istəyirlərsə və rəqabəti uduzmaq istəmirlərsə, daha çox azadlıqla çıxmaq lazımdır insanların qabağına. Çünki insan istəmir ki, sən ona sualı verəsən ki, o millət vəkilinə, o sualı bəzəhli, düzəhli verirsən ki, o millət vəkilinə cavab vermək kəhdin olmasın. Millət vəkilinə o sualı vermək lazımdır ki, onu həmin millət vəkilinin adi bir seçicisi ondan soruşmaq istəyir. Niyə sənin bu rayonda 3 mağazinin 2 şadlıq evin var? Niyə sənin oğlun Ferrari sürür? Niyə sənin bu qədər imkanların var? Sən millət vəkilisən, bu millətin mi vəkilisən, yoxsa sən öz cibini doldurmaq üçün bizneslə mi məşğulsan? Bu sualı, təbii ki, mən bunun kəskin formasını deyirəm, amma bu sualı bir formada soruşa bilsən o millət vəkilindən, o verilişlər baxımlı olacaqlar. Dövlət televiziyalarının bizdən fərqi burada. Kiçik də olsa bir üstünlük kimi qeyd eləməliyəm ki, onlar həmin o kəsmə çıxa bilirlər. Hansı ki, məsələ üçün biz çox millət vəkillərini çağırana deyir ki, siz müxalif yönlü kanalsınız. Deyə imtina eləyib gəlmirlər. Mən kanal 13 müxalif yönlü kanal hesab eləmirəm. Mən kanal 13 müxalifət tam müstəqil kanal hesab edirəm. Biz müxalifətə heç nə vermirik və qapımız həmişə açıqdır. Hökumət insanları gəlsin, deputatlar gəlsin, çıxış eləsinlər, amma sualları biz verəcəyik. Nə, əgər onların gizlənəcəyi, qorxacağı bir sual yoxdursa, onda bizim efirə niyə çıxmırlar? Yox, hər şeyi bəzəhli, düzəhli, siz çiçəklənən Azərbaycanda nə gözləyirsiniz sualını? Gələcəkdə hansı addımlar atılacaq ki, insanlarımız daha yaxşı yaşasın sualını gözləyirlərsə, halbuki o insanların gündə 120-si, 150-si bizə WhatsApp-da yazır, öz nömrəsində, adımla yazır ki, mənim problemim var, bu məmur məni incidir. O baxımdan televiziyaların rəqabəti, dövlət televiziyalarının, hökumət yönlü televiziyaların rəqabəti durmaq üçün yeganə onların şansı açılım eləməkdir. Daha çox azadlıqlar verməkdir efirində. Mənə elə gəlir ki, hər ikisi olduqca vacibdir. Çünki peşəkar media ələkdən keçirilən xəbərlərin yayılması üzərində qurulubdur və peşəkar media həmişə vətəndaş jurnalistikasının operativliyinə uduzur. Amma vətəndaş jurnalistikası da, yəni dediyimiz kimi, peşəkar jurnalistikasının ölçülüb, biçilib xəbər yayma stilinə, tərzinə uduzur. Ona görə də hər ikisinin vacibliyi var. Və mən hətta fikirləşirəm ki, biz Kanal 13-də bunun hər ikisinin müəyyən vəhdətini istifadə eləməyə çalışırıq. O baxımdan ki, xəbərləri həm tez çatdırmaq istəyirik. Ona görə, məsəl üçün, bir vətəndaş çəkir atır ki, məsələn, Eurohome yanır. Bizim jurnalistin ola getməsi, oradan xəbər hazırlanması vaxt alır. Amma şərhsiz bu xəbəri çatdıra bilir ki, Eurohome yanır. Düzdür, yanlışlıqlar da baş verə bilər bu halda. Məsələn, ola bilər ki, yanan Eurohome yox, başqa bir ticarət mərkəzi olsun. İndi Allah millətimizə səbir versin, elə bütün ticarət mərkəzləri yanır. O baxımdan hansınsa adının yerinə başqasını çəkməkdə problem yaratmır. Çünki bir il boyunca bu ölkədə 5 ticarət mərkəzi yanırsa, bu ölkədə deməli insanların canı da, insanların əmlakı da, insanların hüququ da risk altındadır. Amma yenə də ümumi bir baxış açısından mən bir peşəkar jurnalist təhsilli insan kimi demək istəyərdim ki, mənim üçün çox önəmli peşəkar jurnalistikadır. Amma operativliyə önəm vermək baxımından vətəndaş jurnalistikasında çox böyük əhəmiyyəti var. Niyə? Çünki, məsələn, bir Azərbaycan vətəndaşı, deyək ki, Bərdədə yaşayan, Gədəbəydə yaşayan, Qazaxda yaşayan bir insanın problemi var. Gedib məmurdan bir sənəd almağa, ondan pul istəyir. Bu da bu barədə öz videosunu çəkir, göndərir ki, məndən pul istəyir filan vətəndaş. Yaxud da kömrükdə Qazaxdan Gürcüstana sınıq körpü keçid məntəqəsindən bizə çox videolar gəlib oradan. İnsanlar çəkib göndərirlər. Məsələn, 10 kilo kartof keçidməyə problem yaradırlar ki, keçidmə bunu. Yaxud da mandarin satmağa gedir insanlar, problem yaradırlar ki, satma mandarinini. Ya bu qədər pul verməlisən. Mənim jurnalistim orada deyil. Ümumiyyətlə, peşəkar jurnalistlər o əmin ərazidə yoxdurlar və yeganə bunu işıqlandırmağın yolu həmin vətəndaş jurnalistikasının, o vətəndaşın gözündən o problemə baxışdır. Həm peşəkar jurnalistikanın, həm də sosial mediada fəaliyyət göstərən vətəndaş jurnalistikasının rolu ölkənin problemlərini işıqlandırmaq və onu həll etməkdirsə, onda bunun hər ikisi önəmlidirlər. Amma xəbərlərin yoxlanılmış olması və xəbərlərin insan sifətini təzahür etməsi çox önəmlidir. Yəni, hansısa xəbər boş-boşuna deyil, insan öz problemini danışırsa vətəndaş jurnalistikası halında
İnsan problemlərini göstərirsə başqalarının problemlərini, vətəndaş jurnalistikasıdır və mən buna çox yüksək qiymət verirəm. Bu kitabdır. Babamdan xatırlar kitabıdır. 1940-cı ildə nəşr olunubdur. Səməd Ağaoğlunun Babamdan xatırlar. 1940-cı il. Yəni, bax, bu özəl bir şeydir. Çox, əski və mənə çox dəyərli bir kitabdır. Ağaoğlu külliyyatda məxsus. 19 Mayıs 1940-cı ildə. Yəni, kitab özü də 40-cı ildə nəşr olunubdur. Babasından bağlı, yəni, Səməd Ağaoğlunun Əhməd Ağaoğlu ilə bağlı kitabıdır. Çox dəyərli bir kitabdır mənim üçün. Həddən dəyərli bir kitabdır bu. Çox istəyirəm bu kitabı. Ondan sonra, məsəl üçün, burada ümumiyyətlə çalışmışam ki, şey yığım, Azərbaycan mühacirət həyatına dair məsələ üçün bu da başqa bir kitabdır ki, Nağı Keykurunun Azərbaycan Cümhuriyyətinin deməli əmniyyət üzrə genel müdürü olubdur, bu əmniyyətin rəhbəri olubdur. Azərbaycan İstiqlal Mücadiləsində xatirələri 1905-1920-ci il kitabıdır. Çox dəyərli kitablardan biridir mənim üçün. Sonra burada kitablardan biri, mənim üçün önəmli olanlardan biri, Bir ildən 100 ilə kitab, Dilqəm Əhmədin kitablarından biridir. Öz deməli dəstiqətindən yazıb bunu deyə Süleyman Peyğəmbərin öz dəstiqətindən yazdığı kitabdır. Budur. Sonra bir də maraqlı şeylərdən biri də burada diqqət çəkəcək bəlkə də şeydir. Mən hamısını alıb gətirmişəm, hamısını oxuya bilməmişəm. Rəsulzadənin əsərlərinin tam külliyyatıdır. Məhəmməd Əmin Rəsulzadənin əsərlərinin tam külliyyatı məndə 5 cilddə hamısı burdadır. Düzdür, bunu qismən oxuyuram, ara sıra oxuyuram bunları. Amma bu mənim ən çox sevdiyim şeylərdəndir. Rəsulzadənin əsərlərinin tam külliyyatı burada bunlardan biridir. Sonra çox vacib və dəyərli kitablardan biridir. Ədalət Tahirzadə, deməli, əsas yazarlığında Azərbaycan Cümhuriyyətinin tələbələridir. Bu çox böyük bir kitabdır. Bu kitab, deməli, 1200-dən çox səhifədir bu kitab. 1220 səhifədir bu. Azərbaycan Cümhuriyyətinin oxumağa göndərdiyi Cümhuriyyət zamanında 1918-20-ci illərdə göndərdiyi deməli 100-dən çox tələbə haqqında bir-bir məlumatlar hamısı var burada. Bunun hamısını bir-bir araşdırıblar, bəlgələr veriblər bunun içində. Yəni çox çox önəmli bir kitabdır bu. Bir-bir hamısı araşdırılıbdır burada. Deməli bu 102 tələbə ilə bağlı burada məlumatlar var. Çox vacib və çox dəyərli kitabdır. Onların sonrakı həyatından bağlı araşdırmalar var. Bu 15 ilə yazılıb. Ədalət Tahirzadənin məncə Azərbaycan ümumiyyətlə Cümhuriyyət araşdırmaları tarixində ən sambalı əsərlərdən biridir ki, Ədalət bəy yazıbdır. Çox maraqlıdır bu da. Ondan sonra burada, məsələn, dünya tarixindən Henry Kissinger'in diplomatiya əsəridir, Hüseyin Cavidin seçilmiş əsərləridir, Məmməd Səid Orda Bayidinin Qılınç və Qələm romanıdır və mənim üçün yer tutan kitablardan biri də, eləcə də, bu kitabın da bir özəlliyi var. Çoxların bunu bir Alman verdi mənə. Bu kitab bir Alman verib mənə. Deməli, bu kitabda ərəb dilində, ingilis dilində, rus dilində və alman dilində Bakı haqqında məlumatlar var. Heç bizim çoxumuz Bakının bu şəkillərini görməmişik. Qədim Bakının şəkil, köhnə Bakının şəkil, 60-cı illər Bakısının şəkilləridirlər bunlar. Biz məsəl üçün bu, buna bax, o şeydir. Abşeron qastinsasıdır, yoxsa interusdur olubdur, bu indiki Hiltondur. Məsəl üçün bu qədər. Bizim çoxumuz heç bunları görməmişdik. Ki, mən burada ilk dəfə gördüm və maraqlı budur ki, bu Almanca da o vaxtı yayımlanıbdır. Almanca, o vaxtın Bakısıdır, o vaxtın bulvarıdır. Bu, Şamyanın şey olan abidəsi idi ki, sonra xoşbəxtdən rədd elədilər, getdi. Bu kitab özəl kitablardan biridir. Ondan sonra, məsəl üçün, yenə dəyərli kitablardan biri, Həmidə xanım Cavanşirin, Mehriban xanım vəzir yazıb bunu. Xatirələrim kitabıdır. Bu da çox maraqlı bir kitabdır. Mən indi hal-hazırda bunun oxumuşam bunu. Bu bəzi hissələr o qədər maraqlı ki, bunu bir də oxumağı nəzərdə tuturam. Maraqlı kitablardan biri də var burada. Cəmil Həsənlinin bu kitabı çox maraqlıdır. Biz İngiltərədə tapmışıq. Cəmil Həsənlinin The Sovietization of Azərbaycan, Azərbaycanın sovetləşdirilməsi əsəridir. Azərbaycanın sovetləşdirilməsinə dair samballı əsərlərdən biridir. 1920-22-ci illəri əhatə edən əsərlərindən biridir. Çox dəyərli əsərlərdən biridir. İngilis dilindədir. İngilis dilində ən böyük örnəklərdən biridir bu. Kitab çox, belə deyim, fundamental bilgilər verir. Və o baxımdan kitab oxumaq
insan həyatında çox böyük önəm daşıyır. Kitab insanları formalaşdıran, kitab insanların şəxsiyyətini formalaşdıran, kitab insanların mübarizəsini formalaşdıran çox böyük bir həyatımızda olan bir yenilikdir, bir kəşfdir, bir yeni elementdir. O baxımdan kitab oxumayan insanın mən fundamental biliklərə sahib olduğunu düşünmürəm. Amma bir məsələ də var ki, çox kitab oxuyan, bəzi kitab oxuyanlarımız da var ki, onların nə qədər bilik və zəkalı olmalarını heç cəmiyyət hiss eləmir. Baxımdan bunların hər iki elementi özündə əks etdirən vətəndaş məncə daha maraqlı vətəndaşdır. Həm oxudu, kitab oxusun, elmlənsin, oxuduğu, bildiyi o bilikləri də başqalarına ötürsün. Yəni, bu müəllimdir, bu hocadır, bu öyrətməndir. Bizə belə vətəndaşlara çox ehtiyac var ki, həm bu adam öyrənsin, bilsin, ziyalı olsun, aydın olsun Azərbaycan cəmiyyəti üçün, həm də eyni zamanda bu insan sosial son dövrlərin ən populyar bir həyat elementinə çevrilən sosial media iştirakçısı olaraq öz biliklərini yaysın. Çünki sosial medianın ən populyar insanları bəzi hallarda, əksər hallarda Azərbaycan cəmiyyətində baxırsan ki, fundamental biliklərə sahib olmayan insanlardırlar. Bu əslində bizim böyük problemimizdir. Çünki fundamental biliklər yoxdur deyə onların yaydıqları da nəzəri, ötəri fikirlərdirlər. Belə deyim ki, çox ciddi əsası olmayan, bir çox hallarda çox ciddi əsası olmayan müxtəlif nəzəriyyələrdirlər və yaxud da hər hansı bir dönəmlə bağlı keçici fikirlərdirlər. Bundan qurtulmağın və cəmiyyətə daha çox belə deyim, doğru yol göstərə bilməyin ən optimal bir variantı ki, mən düşünürəm ki, kitablı vətəndaş eyni zamanda sosial mediada təsir edici qüvvəyə sahib olan sosial medianın parlaq bir nümayəndəsi. Bugün Azərbaycan cəmiyyətinə bu iki fərqli elementi özündə birləşdirən insanlara çox ehtiyac var. Ona görə hər ikisini mən təqdir eləyirəm. Amma şübhəsiz ki, sosial media ulduzları da kitab oxumalıdırlar, kitab oxuyanlar da sosial media vasitəsilə öz biliklərini daha çox cəmiyyətə yaymağa çalışmalıdırlar.